بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. عزيز قردشلار، ilk öncə Allah Subhanahu wa Taala'ya həmd edirəm ki, bizləri onun razı qaldığı bir məclisdə cəm eləyib və qiyamət günü Rəbbim Firdovs cənnətində bizləri cəm etsin. Və sonra isə birinci növbədə özümə, sonra da sizlərə Allah Subhanahu wa Taala'dan layiqincə qorxmağı tövsiyə edirəm. Həqiqətən də təqva möminlərə yaraşan ən uca sifətlərdən biridir. Və həmçinin Allah Subhanahu wa Taala'nın bizlərə olan əmridir ki, Allahdan layiqincə qorxun və bu dünyada müsəlman olaraq köçün. Və həmçinin Allah Subhanahu wa Taala'nın təqvalı olan kəslər Allahın təriflədiyi qullardır. Necə ki Allah Subhanahu wa Taala buyurur ki, həqiqətən Allah yanında sizin ən dəyərliniz Allahdan daha çox qorxanınızdır. Və təqva keçmiş ümmətlərin, keçmiş nəbilərin yəni öz ümmətlərinə tövsiyə etdiyi ən üstün nəsihətlərdən biri olub. Ona görə də hər bir müsəlman bilməlidir ki, Allah Subhanahu wa Taala onun etdiyi hər bir əməldən xəbərdardır və Allah Subhanahu wa Taala yəni hər bir əməli gizlində də aşkarda onu görür və heç bir şey yəni qiyamət günü sorğu-sualsız qalmayacaq. Ona görə müsəlman mömin yəni digər müsəlman qardaşını hər hansı naqislik gördüyü zaman ona birinci növbədə Allahdan qorxmağı tövsiyə etməlidir. Həqiqətən də yəni insanların ən şərlisi odur ki, bir insan ona dedikdə ki, Allahdan qorx, lakin o ona qayıdıb deyər ki, sən özün Allahdan qorx. Həqiqətən də bu insan şərli insandır, ona görə müsəlman yəni bir-birini Allahdan qorxunu tövsiyə etdiyi zaman buyurmalıdır ki, ona Allah səndən razı olsun. Həqiqətən də hər birimizin Allah qorxusuna ehtiyacı var. Və sonra isə yəni bugün yəni sizlərə danışmaq istədiyimiz mövzu isə sələf-i salihin bizdən öncəki ümmətlərin bizlərə verdiyi tövsiyələr haqqındadır və onlardan yəni bəzi bildiyimiz tövsiyələri yəni sizlərin nəzərinizə çatdırmaq istərdi. Həqiqətən də bu tövsiyələri yerinə yetirənlər və bu tövsiyələr eşitib əməl eləyənlər doğrudan da xeyir əhlidir. Nə qədər ki insan bizdən öncəklərin yəni söylədiklərini əməl eləyərsə bir o qədər də haqq üzərində sabit olar və bir o qədər də yəni bu yol üzərində yəni möhkəm olar. Və sələflərdən gəlir ki, Əbn ibn Əbdillah rahimehullah buyurur ki, əgər sizdən biriniz öz nəfsini günahlandırsa, öz nəfsinə tənbih etsə, deməsin ki, səndə xeyir, ey nəfsim, səndə xeyir yoxdur. Həqiqətən də bizdə tövhid var. Lakin desin ki, mən qorxdum ki, yəni səndə olan şər, nəfsimdə olan şər məni həlak etsin. Ona görə də müsəlman, yəni burada təbii ki, ədəbdəndir ki, insan yəni özünə deməsin ki, məndə xeyir yoxdur. Necə ki, sələflərdir ki, həqiqətən də bizdə tövhid var. Bu da ən üstün, ən əzəmətli nemətdir. Allahın bizlərə verdiyi nemətdir, tövhid neməti. Lakin insan qorxsun ki, onda olan şərlər onu həlak etsin. Ona görə yəni insan Allahdan güc və qüvvət istəməli, bu şər əməlləri tərk etməli və həmçinin də bu misal bizlərə onu göstərir ki, insan qarşısındakını yəni ona nəsihət etdiyi zaman onu aşağılamasın, ona deməsin ki, vallahi səndə xeyir yoxdur. Əksinə, onda tövhid var. Lakin ona yəni əməlində hər hansı naqislik varsa onu ona bildir. Yəni birbaşa olaraq insanı səndə xeyir yoxdur, vallahi sən xeyir əhl deyilsən, bu kəlmələrdən müsəlman çalışmalıdır ki, uzaq dursun. Həmçinin də yəni bəzilərinin deməsi ki, vallahi Allah filan kəsi bağışlamaz, insan bu ləfslərdən də çəkinməlidir. Çünki necə ki, hədisdə keçir ki, Allah Subhanahu wa Taala
buyurur ki, mən onu bağışladım, lakin sənin əməlini isə puça çevirdim, heçə döndərdim. Ona görə insan bu ləfslərdən çəkinməlidir həqiqətən də. Yəni bəsit kəlmələr deyil, bəsit ləfslər deyil, yəni ağır sözlərdir. İnsan bu şeyləri işlətməməli. Və sonra isə Allah üçün olan məhəbbət, həqiqi məhəbbət haqqında sələflər Yahya bin Muaz Ar-Razi radiyallahu anhə buyurur ki, Allah üçün olan sevgi, yəni həqiqi sevgi nə ona qarşı yaxşılıqla artır, nə də ona qarşı kobudluqla azalır. Yəni bu da yəni nəyi göstərir? Əgər insan həqiqətən Allah üçün sevirsə, yəni qarşısındakına hər hansı bir yaxşılıq etdiyi zaman ondan yəni sevgi və yaxud ondan mədh gözləmir. Bilir ki, Allah Subhanahu bunu bu əməli edirsə Allah üçün edir və həmən kəsi sevirsə Allah üçün sevir və həmçinin də yəni bu sevgidə heç bir dünya mənfəəti güdmür. Əgər insan bu sevgidə dünya mənfəəti güdərsə, insan təbii ki, dünya mənfəəti güdərsə, onun sevgisi yalnız və yalnız insanlar arasında olacaq. Və dünya mənfəətinə görə sevgi olarsa, əgər onda hər hansı bir naqislik olsa, o insanların gözündə naqis bir kəs olacaq. Yəni, kobud bir insan olacaq. Lakin insan Allah üçün sevəndə, Allah üçün yaxşılıq edəndə, yəni Allah qatında onun sevgisi artır və ondan hər hansısa bir yaxşı bir şey üz vermədikdə isə təbii ki, insanın sevgisindən, Allah üçün olan sevgisindən heç bir şey naqisləşmir. Çünki bunlar hamısı Allaha görə olan sevgidir, dünya mənfəətinə görə olan sevgi deyil. Və həmçinin də Muhammed ibn Kəb rahimehullah buyurur ki, əgər Allah Subhanahu wa Taala bir insana xeyir istəyərsə, bir qula xeyir istəyərsə, Allah onda üç xislət onda cəm eləyər. Birinci xislət odur ki, Allah onu dində fəqih eləyər və ikinci xislət isə odur ki, Allah onu yəni dünyadan uzaq salar, yəni dünyada onu zahid eləyər və üçüncü xislət isə Allah onu eyiblərini görən bir kəs edər. Və həqiqətən də yəni əzəmətlidir. Allahın insanın dinində fəqih etməsi həqiqətən də bütün xeyrin qapısı və bütün xeyirlərin girişidir. Və həmçinin də insanın yəni dünyada yəni zahid olması və ən yəni çox hissəsini ibadətlərə keçirtməsi insanın fitnədən qaçmağına və xeyir əməllərə tələsməyə və xeyir əməllərlə məşğul olmağa bir yoldur. Və həmçinin də insanın yəni öz eyiblərini görməsi isə nədir? İnsanın tövbəyə tələsməsi və xeyir yola doğru tələsməsidir. Ona görə əgər yəni həqiqətən Allahın xeyir istədiyi kəslər, yəni bunlardır ki, Allah onu dinində fəqih eləyər, Allah onu yəni, dünyadan zahid eləyər və Allah onun eyiblərini görən bir kəs eləyər. Və sonra isə sələflər övladlara vəz haqqında buyurur ki, deməli, bir gün yəni bir kişi öz övladına tövsiyə eləyir və öz tövsiyəsində buyurur ki, ona, ey oğlum, sənə elə namaz qılmaq tövsiyə edirəm ki, yəni sanki sən bundan sonra heç bir həyat yaşamayacaqsan və sənin qıldığın bu namaz da son namaz olacaq və bundan sonra öləcəksən. Və sonra isə ikinci tövsiyəm isə odur ki, yəni gəl biz iki kişinin əməlini işləyək, sonra isə düşünək ki, onlar cəhənnəm üzərində durub Allahdan geri dönüş istəyirlər. Yəni baxın, birinci tövsiyə insanın namaz qılması, elə namaz qılması ki, sanki bu gün yəni qıldığı namaz onun son namazıdır. Və həqiqətən də insan yəni hər bir namazını belə qılarsa, təbii ki, bütün yəni namazda olan bütün şərtləri, rükunları yerinə yetirə yetirər. Və ona görə də müsəlmana, həmsə Allah Rasulü sallallahu əleyhi və səlləm hədisində keçir ki, sizdən biriniz namaza qalxdığı zaman elə zənn eləsin ki, sanki onun bu sonuncu namazı olacaq. Artıq bundan sonra heç bir namaz yoxdur. Və həmçinin də ikinci tövsiyə isə elə bir əməl işləməlisən ki, yəni qiyamət üçün ona görə peşman olmayasan ki, ya Rabbim, yəni məni o dünyaya qaytar, xeyir əməl işləyim. Ona görə insan bu dünyada nə qədər ki yaşayır, çalışmalı ki, xeyirli əməlləri həris olsun və xeyirli əməlləri yerinə yetirsin və həqiqətən də yəni sağlamlıq, yəni insanın
yəni sağlam cisimdə olması Allah Subhanahu va Taala ona verdiyi nemətdir. İnsan çalışmalıdır ki, yəni bu şeyləri Allahın razı qaldığı yəni əməllərə sərf eləsin. Namaz kimi və həmçinin zəkat kimi, sədaqə kimi və sər və ilə axır. Və sonra isə Əbül-Aliyə rahimehullah buyurur ki, yəni həqiqətən Allah Subhanahu va Taala mənə İki əzəmətli nemət verib, iki nemət verib, lakin bilmirəm ki, onlardan hansı daha əzəmətlidir, hansı daha üstündür. Birincisi odur ki, Allah Subhanahu va Taala məni İslam dininə hidayət eləyib, İslam dininə yönəldib və ikincisi Allah Subhanahu va Taala məni hərurlərdən etməyib, yəni xavarizlərdən etməyib. Həqiqətən də baxın, yəni Allah Subhanahu va Taalanın insanı, yəni bu iki şeyə yönəltməsi həqiqətən əzəmətli bir nemətdir, İslam dininə yönəltmək və sonra isə salamat mənhəc üzərində, salamat əqidə üzərində olmaq, yəni sələfi salihin yolu üzərində addımlamaq həqiqətən Allahın ona verdiyi bir nemətdir. Ona görə insan bu nemətə görə Allaha həmd eləməlidir və Allaha buna görə şükür etməlidir ki, Allah onu xavaricilərdən, müsəlmanların qanlı axıdanlardan və müsəlmanları təkfir edənlərdən etməyib. Və sonra isə sələflərin namaza hərisliyi haqqında gəlir ki, bir gün Uhbən ibn Aus adında birisi olur və o yəni dizindən şikayətçi olur, dizində ağrılar olur. Lakin o buna baxmayaraq gecə namazına qalxdığı zaman dizinin altına yəni döşəkçə qoyardı ki, hətta namaz qıldığı zaman dizinin ağrısını hiss eləməsin. Yəni, bu da onu göstərir ki, sələflərin, yəni gecə namazlarının hərisliyi, yəni dizinin altına da, yəni döşəkçə qoymasında da təbii ki, ağrının yüngülləşməsi və həmçinin namaz qıldığı zaman ağrını hiss etməməsi, hətta yəni bu ona xüsusuna kömək olsun. Yəni, bu da sələflərin nə qədər gecə namazlarını həris olmağına dəlalət eləyir. Ona görə müsəlman, yəni belə yəni qissələrdən, belə dəlillərdən daima özünü örnək götürməli ki, insanın yəni canı sulu olduğu halda yəni namazları çalışmalıdır ki, gecə namazlarından bazarda qədər istifadə eləməli və gecə namazlarını qalxmalı və gecənin üçdə biri Allah Subhanahu va Taala'dan istəməli. Və sonra isə sələflər fitnəni alovlandıranlar haqqında, fitnədən qaçma haqqında buyurur ki, Əli ibn Əbi Talib radiyallahu anhu buyurur ki, dedikodu yayan və sizlər dedikodu yayan və sir açan olmayın. Yoxsa sizin başınıza şiddətli bir bəla gələr və bundan sonra uzun sürən bir, yəni böyük bir fitnəyə məruz qalarsınız. Baxın, həqiqətən də sahabə Allah ondan razı olsun. Yəni insanların fitnə zamanı, yəni düşdükləri üç şeydən insanları çəkindirib ki, həqiqətən insan əgər yəni bu üç şeyə, yəni üç şeyin arxasınca gedərsə insan daha da fitnəni alovlandırar, daha da fitnəni qızışdırar. Birincisi odur ki, birinci insan yəni bir şey etdiyi zaman götür-qoy etmədən qabağa düşməsi və hər bir işdə tələsməsi və işlərin aqibətini fikirləşməməsi, həqiqətən də bunlar yəni pis aqibətin sonluğudur. İnsan çalışmalıdır ki, bir şey etməmişdən qabaq düşünsün və tələsməsin və həqiqətən insanın tələsməyi ona heç bir xeyir gətirmir. Həqiqətən kim işlərində tələskən olarsa və düşünmədən qabaq atılarsa belə insan özü üçün qorxmalı və İnsan yəni arxayın olmamalıdır ki, o heç vaxt xəta etməz və yaxud da azmaz. İnsan çalışmalıdır ki, yəni həqiqətən də tələsmək, Allah Rəsulü sallallahu əleyhi və səlləm bizləri tələsməkdən çəkindirib. İnsan tələsməməli, ona hər hansı bir xəbərlər gəldiyi zaman gözləməli. Və sonra isə ikinci isə fitnəyə səbəb, yəni şayə yaymaq, yəni hər hansı bir xəbəri, yəni isbatına varmadan və hər hansısa bir xəbəri dəqiqləşdirmədən bunu insanlar arasında yaymaq və insanlar arasında bunu paylaşmaq, bu da təbii ki, fitnəyə yəni səbəb olan şeylərdən biridir. İnsan baxmalıdır, əgər həmən şeydə baxmalıdır, yəni ona gələn, çatan xəbər
doğrudurmu? Əgər doğrudursa, nəql olunacaq xəbərdə bir, yəni onda bir məsləhət varmı? Əgər məsləhət varsa, insan onu yayır. Əgər yoxdursa, əgər o şeydə şər varsa, fəsad varsa, insan ondan dinini saxlamalıdır. Və sonra isə fitnəyə səbəb olan üçüncü yəni şey isə insanın, bəzi insanların nəmmamlıq etməsi və həmçinin də insanlar arasında söz aparıb gətirməsi. Bu da təbii ki, insanlar arasında, müsəlmanlar arasında ədavətin və düşmənçiliyin səbəbinə gətirib çıxarır. Və sonra isə Süfyan ibn Uyeynə rahimehullah buyurur ki, həqiqətən də Allah Rəsulu sallallahu əleyhi və səlləmə mizanı, Allah Rəsulu sallallahu əleyhi və səlləm tərəzisi ən böyük tərəzidir. Yəni onun üzərində hər bir şey var. Allah Rəsulu sallallahu əleyhi və səlləmin əxlaqı və onun sirası və onun yolu. Və insan yəni bir əməli etdiyi zaman baxmalıdır. Əgər o bu şeylər, yəni etdiyi əməllər bu şeylərə muvafiqdirsə, deməli bu etdiyi şey haqqdır. Əgər müxalifdirsə, deməli bu etdiyi əməl onun batildir. İbnül Qayyim rahimehullah Allah Rəsulu sallallahu əleyhi və səlləmin yəni bu tərəzisi haqqında buyurur ki, həqiqətən də o tərəzi ən ağır tərəzidir. Hansı ki, o tərəzinin üzərində əxlaq və onun əxlaqı və onun sözləri və onun əməlləri var. Və o tərəzi ilə insanların əxlaqı, sözləri və əməlləri çəkilir və o tərəzi ilə haqq batildən və pis isə yaxşıdan ayırd edilir. Ona görə də yəni ən üstün tərəzi Allah Rəsulu sallallahu əleyhi və səlləm sünnəsidir. Əgər edilən əməllər və sözlər və əxlaq, hər bir şey o tərəziyə muvafiqdirsə, deməli o haqqdır. Əgər o şey ona müxalifdirsə, deməli edilən o əməl batildir. Və sonra isə Əbdülmelik min Ömer rahimehullah Quran oxuyanlar haqqında buyurur ki, həqiqətən də insanlar içində ağılda ən sabit olanlar Quran oxuyanlardır. Və həmçinin də yəni Allah Sübhanə və Teala Şəbi Rahimullah buyurur ki, kim əgər yəni Quranı oxuyarsa Allah Sübhanə və Teala onu ağılda zəif etməz. Həqiqətən də yəni ən düşüncəli insan olar və həmçinin də ömürdə ən uzun ömürlü insanlar olarlar. Və sonra isə Şəbi Rahimullah digər sözündə isə buyurur ki, xoş insanın halına ki, Allah Sübhanə və Teala onu Quran oxumaqla şərəfləndirib. Və sonra isə sələflər Allah Sübhanə və Teala'nın bizlərə olan neyməti haqqında, hansı ki, bizim bizlərin eybini gizlədir. Allah Sübhanə və Teala buyurur ki, bir gün bir qövüm otururlar, Allah Sübhanə və Teala neymətləri haqqında bəhs edirlər, söhbət açırlar. Buyururlar ki, Allah Sübhanə və Teala'nın ən əfsən neyməti hansıdır? Bir kişi deyir ki, o neymət ki, Allah Sübhanə və Teala bizim eyblərimizi yəni digərlərindən örtüb, digərləri bizim eybimizi görmürlər. Və həqiqətən onlar baxırlar və görürlər ki, bu sözdür, o həqiqətən ən doğru sözdür. Vallahi həqiqətən əgər eyblərimiz insanlar arasında çıxsaydı, ifşa olunsaydı, bəlkə də yəni insanlar içində ən nifrət ediləsi kəs olardıq, nifrət ondan kəs olardıq. Lakin Allah Sübhanə və Teala bu eybləri gizlədib. Ona görə müsəlman, yəni ona görə yəni düşünsün ki, onun eybləri var və Allah Sübhanə və Teala tövbə etməli və Allahdan daiman istəməli ki, Allah onun eyblərini örtsün və həmçinin Allah onu bu eyblərinə görə Allah onu bağışlasın. Və həmçinin Əbu Dərdə radiyallahu anhu yəni qəlb təmizliyi haqqında buyurur ki, qəlb tərbiyəsi haqqında buyurur ki, həqiqətən də yəni hər bir şeyin bir təmizləyicisi var. Və həqiqətən də qəlbin təmizləyicisi qəlbi parladan həqiqətən Allah Sübhanə və Teala zikr etməkdir, Allahın zikridir. İbnül Qayyim rahimehullah Vabil-Səib də buyurur ki, şək yoxdur ki, doğrudan da qəlb, yəni misin və gümüşün paslandığı kimi qəlb də paslanır.
və onun parıltısı Allahı zikr etməklə olur. Və əgər o qəlbdə ki, əgər o qəlbdə Allah zikr olunarsa, həmən qəlb, yəni güzgü kimi parıldayar. Yox, əgər Allahın zikri, yəni tərk olunarsa, həmən qəlb paslanar. Ona görə müsəlman çalışmalıdır ki, daiman dinini Allahın zikri ilə yaş eləsin və daiman, yəni zikirləri tərk eləməsin. Və sonra isə Muhammed ibn Şihab Zuhri rahimehullah səfərə çıxdığı zaman heç vaxtı səfərə çıxdığı zaman Aşura orucunu tərk eləməzdi. Və ondan soruşulur ki, niyə görə sən səfərdə olduğun zaman Aşura orucunu tutursan, lakin Ramazanda isə yəni həmin Ramazanda isə oruc tutmursan səfərdə olduğun zaman. O buyurur ki, rahimullah, həqiqətən də Ramazanın başqa günləri var. Ramazanı başqa günlərdə tuta bilərəm. Lakin Aşura isə yəni ötüb keçən aydır. Yəni bu gün var, lakin artıq ondan sonra artıq yəni Aşura orucunu tutma mümkün olmayacaq. Və bu da sələflərin yəni orucları olan hərisliyindən idi ki, rahimuhumullah, yəni sünnət oruclara və həm yəni daimən həris olardılar. Ona görə də müsəlman yəni bu tövsiyələrdən özünə bir ibrət götürməli. Və sonra isə sələflərdən gəlir ki, bir gün deməli Tavus rahimehullah daiman yəni çox vaxtı o yəni görərdilər ki, o çox vaxtı danışmır. Yəni daiman yəni sükutdaydı, yəni heç vaxtı danışmazdı, çox nadir hallarda. Yəni ondan bunun səbəbini soruşduğu zaman buyurur ki, mən deyir dilimi yoxladım, həqiqətən onun yəni tərbiyəsiz bir uşaq olduğunu gördüm. Yəni insan yəni çalışmalıdır ki, yəni dilini qorusun. Əgər dilində yəni əxlaqsızlıq varsa və dilində şər varsa, heç vaxt danışmamalı, susmalıdır və həqiqətən də Allah Rəsulu sallallahu əleyhi və səlləm buyurur ki, siz əgər yəni kim Allaha və axirət günə iman gətirmişsə, ya xeyir danışsın, ya da sussun. İnsan baxmalıdır, əgər o şeydə xeyir varsa danışır, əgər o şeydə şər varsa dinini saxlayır və həqiqətən də insan bilsin ki, qiyamət günü dilindən sorumludur. Necə ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm muazə tövsiyəsində buyurur ki, dilini tutaraq buyurur ki, ey Muaz, dilini qoru. Və Muaz buyurur ki, radiyallahu anhu, ey Allahın Rəsulü, məyər insanlar qiyamət günü danışdıqlarına görə soruşulacaqlarmı? Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, ana sənə itirə edir, ey Muaz, məyər insanlar qiyamət günü, yəni üzü üstə, qiyamət üzü üstə atılacaqlarına səbəb məyər dillərinin üzbatından olmayacaqmı? Ona görə insan dinini qormalı və ələxsus da fitnə zamanı dinini saxlamalı və hər eşitdiyi şeyi nəql etməməli. Necə ki, az öncə dedik, baxmalıdır, həmən şey doğrudurmu? Əgər doğrudursa, o şeyin yayılmasında bir xeyir varmı? Və xeyir yoxsa, təbii ki, insan dinini saxlamalıdır. Həmçinin də Abdullah ibn Məsud radiyallahu anhu buyurur ki, böyüklərdən elm götürmək haqqında buyurur ki, insanlar xeyir içərisində olacaqlar, yəni o zamana qədər ki, onlar elmini Allah Rəsulü sallallahu əleyhi və səlləm sahabələrindən və böyüklərindən götürəcəklər. Əgər insanlar, yəni balacalardan elm götürərsə, o zaman həmin insanlar həlak olacaqlar. Ona görə də insan, yəni daiman möhtəbər elm əhlindən və böyüklərindən elm almalı və Qutayb rahimehullahdan yəni bu söz haqqında soruşulanda o buyurur ki, çünki böyüklərdən elm götürmək niyə görə vacibdir və niyə görə onlarda bərəkət var? Çünki onlar yəni artıq hər bir şeyi görüblər və hər bir şey onların başına gəlib, artıq onlar gənclik həyatını ötüb keçiblər və hər bir şey onlar bilirlər və artıq onlardan elm götürüldüyü zaman, fətva alındığı zaman hər bir şey götür-qoy edirlər. Hər bir şeyi düşünürlər. Ondan sonra, fətvadan sonra artıq nə olacaq, nə baş verməyəcək, hamısını gözün qabağına götürür. Lakin
gənc isə, cavan isə, yəni belə deyək, yəni elmsiz isə, yəni fətva verdiyi zaman düşünmədən fətva verir. Bu da təbii ki, insanların həlakı da Allah qorusun. Və insan çalışmalıdır ki, yəni elm aldığı zaman, xüsusən elm tələb eləyən kəslər çalışmalıdır ki, böyüklərdən elm alsın və onların dizinin dibində otursun. Və sonra isə Abdullah ibn Məsud radiyallahu anh musiqi haqqında buyurur ki, həqiqətən də musiqi insanın qəlbində nifaq yetişdirir, nifaqı yetişdirir. Və İbn-i Qayyim rahimahullah yəni bu söz haqqında buyurur ki, İğatətül Ləhvən kitabında buyurur ki, həqiqətən də yəni niyə görə insanın qəlbində nifaq əmələ gəlir? Çünki insan Quranı dinlədiyi zaman, musiqini dinlədiyi zaman insanın qəlbi artıq Quranı fəhm etməkdən, Quran haqqında düşünməkdən uzaqlaşır və həmçinin orada olan əməlləri yerinə yetirməkdən artıq bu da insanın qəlbinə nifaq əmələ gətirir. Və həmçinin də buyurur ki, rəhiməllah, iman söz və əməldən ibarətdir və yəni insanın yəni sözü, haqq söz danışmaqla və əməli isə itaətləri yerinə yetirməklə olur və bunlar da yəni insanın qəlbinin oyanışı da dedik ki, Quranın zikri, Allahı zikr etməklə və Quran tilavəti ilə mümkündür. Lakin nifaq isə batil sözlərlə və batil əməllərlə baş verir. Batil sözlər də və batil əməllər də bu da göstərir ki, və bu da həmsinin musiqidir. Və sonra isə üçüncü səbəbdə isə buyurur ki, nifaqın əmələ gəlmə səbəblərindən insanın Allahı az zikr etməsi və insan namaza qalxdığı zaman tənbəlliklə qalxmasıdır. Və bu da, yəni buna da səbəb insanın musiqiyə qulaq asması və musiqinin arxasında getməsidir. Və sonra isə buyurur ki, dördüncü səbəbdə isə həqiqətən də nifaq yalana, yəni həqiqətən də nifaqın əsli yalandan əmələ gəlir. Və həqiqətən də musiqi ən yəni yalan şeirlərdən biridir. Və musiqi insana yəni pisi yaxşı, yaxşını isə pis göstərir. Və bu da nifaqın özüdür, buyurur rahimehullah. Və sonra isə buyurur ki, rahimehullah, növbəti səbəbdə musiqi insanın qəlbini fəsada aparır. Əgər insanın qəlbi fəsad olarsa və təbii ki, artıq yəni insanın qəlbinə nifaq əmələ gələr. Allah qorusun, əgər insanın qəlbi fəsad olarsa, onun bütün cəsədi də fəsada uğrayar. Necə ki, Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki, yəni bədəndə bir ət parçası var. Əgər o, yəni yaxşı olarsa, təmiz olarsa, digər bədən üzvləri də təmiz olar. Yox, əgər o fəsad olarsa, digər bədən üzvləri də fəsad olar. Ona görə müsəlman çalışmalıdır ki, yəni dinlədiyi şey Allah Subhanahu wa Taala'nın ayələri və həmçinin də elm əhlinin möcüzələri və yaxud da dərsləri və sair və ilaxır, hətta insanın qəlbi xuşu ilə Allahı zikr etməklə dolsun. Və sonuncu tövsiyədən isə Ömər bin Xattab radiyallahu anhu buyurur ki, əgər insanlar yəni bilsəydilər ki, bu sözdə hansı xeyirlər var, onu bir-birlərinə deməyə çoxaldardılar. O söz, Allah səni xeyirlə mükafatlandırsın sözdür. Cəzakallahı xeyran. Və ona görə də müsəlman qardaşına, yəni ondan hər hansısa bir yaxşı əməl gördüyü zaman ona Allahdan yəni xeyirli mükafat diləməli və həmçinin də qardaşına təşəkkür etməli buna görə. Və sonda isə Allah Subhanahu wa Taala'dan istəyirəm ki, bu kitabçanı yazanda Allah Subhanahu wa Taala xeyirli mükafatlandırsın. Allah Subhanahu wa Taala bizləri qiyamət günü siddiqlərlə, şəhidlərlə və nəbilərlə bir yerdə cəm etsin. Allah Subhanahu wa Taala bizləri qorusun və bizləri daima sabit etsin. Şəhədə isə Subhanəkə Allahümə bihamdik, əşhədu an la ilahə illə əntə, əstəxvirək və ətubu iləyik.